Ermənistanın paytaxtı İrəvanda Surmalu ticaret mərkəzində partlayış baş verib. Bu barədə erməni mətbuatı məlumat yayıb. Partlayışdan sonra yanğın baş verib. Partlayışın nə səbəbdən baş verdiyi hələlik məlum deyil. Bəzi məlumatlara görə partlayış pirotexniki vasitələrin olduğu ərazidə baş verib. Hadisə yerinə yanğın söndürənlər cəlb edilib. Zərər çəkənlər var. Azı 7 nəfər xəstəxanaya çatdırılıb. Dağıntılar altında qalanların olduğu deyilir. Nasıl yok? Ağır bir çaka şey. Doğru sebep ağır bir çaka lütfen var. Lütfen bir çakıyla. Ayrıca bu çakada bir şey var. Gidem hiç hasta Nike iş gidem ben Nike çıkıdem. Hiç harbun bonsa orası taraf çıkıdem. At ağabur tesarına. Karo peçabıyla paylaşmış. Pasiyalı kım çıkıdım nefsine.